Kiber üsullarla kartlardan 93 min manat talayaraq elektron hesabına köçürən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə paytaxt sakinlərindən birinin bank kartından 22.760 manat vəsait oğurlanıb. Keçirilən tədbirlərlə oğurluq əməlində şübhəli bilinən 32 yaşlı Emin Bəşirov saxlanılıb. Araşdırmalar zamanında saxlanılan şəxsin digər analoji əməlləri də üzə çıxıb. Məlum olub ki, digər şəxslərin bank kartlarına müxtəlif kiber üsullarla 93 min manat mənimsəyib. Onun digər talama cinayətlərinin aşkarlanması istiqamətində tədbirlər davam etdirilir.